Prezident daha bir ərazidə yenidən qurma işləri ilə tanış oldu. İspaniyada təbii fəlakət qurbanlarının sayı 150 nəfəri keçdi. Tayvanda isə Konqre qasırğası tüğyan edir. Ər-arvad evdə ölü tapıldı. Göranboyda baş verən hadisənin təfərrüatları. Yeni gətirilən təcili tibbi yardım maşınları COP29-dan sonra da ölkədə qalacaq mı? Rəsmi tərəf sualları aydınlıq gətirdi. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. ETV Xəbərin saat 14 buraxılışı efirdədir. Studiyada İlnarə Məmmədlidir. İndi isə daha ətraflı. Prezident İlham Əliyev ölkəmizdə yeni təyin olunmuş səfirlərin etimadnamələrini qəbul edib. Somalinin səfiri Fathuddin Əli Muhammed və İspaniya Krallığının səfiri Kristina Latore Sanchon etimadnamələrini dövlət başçısına təqdim ediblər. Prezident İlham Əliyev Bakı Dəmir Yol Vağzalının və metronun 28 May stansiyasının qarşısında aparılmış abadlıq və yenidən qurma işlərindən sonra yaradılan şəraitlə tanış olub. Bildirilib ki, ümumi sahəsi 3,5 hektar olan ərazidə minik avtomobillərinin hərəkəti ləğv edilərək müasir tələblərə cavab verən avtobus, piyada və velosiped zolaqları yaradılıb. Ərazidə ümumi sahəsi təqribən 2300 kvadrat metr olan yaşıllıq salınıb. Həmçinin müasir tikinti norma və qaydalarına cavab verən 2 fəvvarə, 2 dayanacaq inşa edilib. Eyni zamanda elektrik avtobusları üçün 4 enerji doldurma məntəqəsi də quraşdırılıb. Davam edirik. Göranboyda ər və arvad evdə dəm qazından zəhərlənərək ölüb. Hadisə rayonun Nizami kəndində qeyd alınıb. İlkin məlumata görə qaz sızmasına səbəb sobanın düzgün quraşdırılmaması olub. Yaxınlarından bildirdiyinə görə gün ərzində bir neçə dəfə zəng etsələr də qohumlarından bir xəbər tuta bilməyiblər. Onların cansız bədənləri isə müayinə üçün aidiyyat üzrə təhvil verilib. Faktla bağlı araşdırma aparılır. Xırdalanda isə çox mərtəbəli yaşayış binasında yanğın söndürülüb. Əraziyə dərhal FEHE-nin əməkdaşları cəlb olunub, sakinlər təxliyə edilib. Qeyd edək ki, alov binanın 3-cü mərtəbəsindən 7-ci mərtəbəsinə qədər yayılıb. Abşeron rayonu Xırdalan şəhərində çox mərtəbəli yaşayış binasında yanğın baş verib. Dərhal Əraziyə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidməti və Xüsusi Riskli Xilas Etmə Xidmətinin qüvvələri cəlb olunub. Binada yaşayan sakinlər təhlükəsizlik baxımından təxliyə edilib. Həyata keçirilmiş zəruri və təxirəsalınmaz tədbirlər sayəsində yanğın genişlənməsinə imkan verilmədən qısa müddətdə məhdudlaşdırılaraq söndürülüb. Xırdalan şəhəri Baş-Tumqayıt yolunun 7-ci kilometrliyində 11 mərtəbəli yaşayış binasında yanğın haqqında məlumat daxil olmuşdur. Dərhal aidiyyəti üzrə yanğından mühafizənin 3 bölməsi və xüsusi riskli xilas etmə cəlb olunmuşdur. Hal-hazırda binanın 3-cü mərtəbəsindən 7-ci mərtəbəsinə kimi çərçivələr və konteynerlər yanmışdır. Yanğın tam söndürülüb. İlkin ehtimala görə yanğın elektrik naqillərində yanan qısa qapama nöqtəsində baş verib. Hadisənin səbəbləri araşdırılır. Pərviz Məsvəliyev, Fərman Salahov, ITV Xəbər. Bəzi dünya ölkələri təbii fəlakətlərlə mübarizə aparır. Tayvanın şərqini cənginə alan Konqrey qasırğası bir nəfərin ölümünə, azı 73 nəfərin yaralanmasına səbəb olub. Təbii fəlakətin gətirdiyi güclü külək və yağış bütün bölgədə daşqın və torpaq sürüşməsinə səbəb olub. Evlərə, yollara və infrastruktura xeyli ziyan dəyib. Hava limanında uçuşlar ləğv edilib, qatar səfərləri isə təxirə salınıb. Ofis və məktəblər bağlanıb. 8600 nəfər təhlükəli ərazilərdən təxliyə olunub. Edək ki, daha əvvəl Filippin sahillərində 110 kilometrliyindən keçən qasırğa şimal əyalətlərinə də təxliyələrə səbəb olub. İspaniyada isə daşqın nəticəsində ölənlərin sayı artıq 150 nəfəri keçib. Bu da hələ ki son rəqəm deyil. İtkilərin artacağı ehtimal olunur. Bura hər hansı bir avtomobil qəbirstanlığı deyil, Avropanın ən gözəl ölkələrindən hesab olunan İspaniyanın küçələridir. Ölkədə baş verən daşqından sonra hazırda bir çox yerdə bu mənzərə ilə qarşılaşırsan. Lakin sel suları təkcə nəqliyyat vasitələrini yararsız hala salmayıb. Daşqının izini Valensiyanın hər yerində görmək mümkündür. Dağılan tikililər, infrastruktur obyektləri. Regiondan çəkilən görüntülər
dağıdıcı daşqının miqyasının böyüklüyünü göstərir. Daşqın qurbanlarının sayı da artmaqdadır. Çox sayda insanın taliyi isə naməlum olaraq qalır. Onların axtarışları vasitəsiz davam etdirilir. Sakinlər isə böhranların düzgün idarə olunmamasından şikayətçidir. Bəziləri Madriddəki mərkəzi hökuməti sakinləri daşqınla bağlı gec xəbərdar etməkdə və xilasetmə qruplarını vaxtında göndərməməkdə ittiham edir. Allaha şükürlər olsun ki, sağ qaldım. Amma bu mənzərəni görmək çox kədərlidir. Valensiyada bunu gözləmirdik. Hər şey çox tez, sözün əsl mənasında bir neçə dəqiqə ərzində baş verdi. Ölümlərin qarşısını almaq olardı. Bizi xəbərdar etsəydilər, tələfat olmazdı. Xilas edicilər çox gec gəldi. Həyat yoldaşım və mən daha burada yaşamaq istəmirik. Bu sadəcə acizlikdir. Hökumət heç nə etmir. Bir və ya iki ildən bir hər şeyə yenidən başlayıram. Biz nə edəcəyimizi bilmirik, çarəsizik. Çünki əllərindən gələni edəcəklərini desələr də, sonda bizə heç kim kömək etmir. Bu, müasir İspaniyanın tarixində ən böyük təbii fəlakət hesab olunur. Alimlər Valensiyada ölümcül daşqına səbəb olan güclü yağış da daxil olmaqla ekstremal hava şəraitinin artmasını iqlim dəyişikliyi ilə əlaqələndirirlər. Rusiya ordusu Ukrayna ərazisinə dron hücumlarını davam etdirir. Kiyev və Xarkovda silsilə partlayışlar baş verib. Poltava vilayətində isə mülki infrastruktur obyektləri hədəf alınıb. Nəticədə 3 yaşayış evi və təsərrüfat tikilisinə ziyan dəyib. Xəsarət alanın olmadığı bildirilir. Yerli sakinlər partlayış səslərini eşidiblər. Bu zaman Poltavada hava həyəcanı siqnalı verilib. TV xəbərə baxırsınız. Ölkəmizin inkişafına önəm verdiyi sahələrdən biri də pambıqçılıqdır. Məhsulun keyfiyyətli olması isə Avropa və Asiya ölkələrinin marağındadır. Fermerlərin sözlərinə görə bu il havanın qeyri-sabit keçməsinə baxmayaraq məhsuldarlıq yaxşı olub. Biləsuvarda yerləşən və bölgənin ən böyük istehsal müəssisəsi olan pambıq emalı zavodu yüksək keyfiyyətli maxlıç istehsalı ilə tanınır. Burada pambıq xüsusi texnologiyalarla maxlıç halına gətirilir. Zavodda ən son müasir texnologiyaların istifadəsi sayəsində yüksək keyfiyyətli məhsul əldə edilir ki, bu da ixrac potensialını daha da artırır. Zavodumuzun günlük, yəni sutkalıq istehsal gücü 200 tondur. Bizim mahsulumuzu istehsal etmək üçün müasir avadanlıqlardan istifadə etmişik, avadanlıqlardan quraşdırmışıq və bizim istehsal etdiyimiz mahsulun keyfiyyətinə görə Avropa və Asiya ölkələri çox maraqlanır. Biz nümunələr göndəririk və bizim pambıq nümunələrimiz yüksək keyfiyyətə göstəricilərə malik olubdur. Hazırda mahlıcın əsas ixrac yönü Türkiyə olsa da yaxın gələcəkdə Çin, Bangladeş, Pakistan və Özbekistan kimi ölkələr də ixrac siyahısına daxil ola bilər. Belə ki, bu ölkələrdən gələn nümayəndələr yerli pambıq mahlıcına böyük maraq göstəriblər. Azərbaycan pambığı Türkiyə pambıqlarına uyğun bir pambıqdır. Yəni Türkiyənin əsas da yəni İzmir bölgəsinə deyir ki, İzmir bir tərəfində deyir ki, bizim pambıqlarımız onların pambıqlarına uyğundur. Belə deyək də, rənglərimiz də heç də Türkiyə pambıqlarından geri qalmır. Ümumiyyətlə, sapın onun deyək də ki, liflərinin uzunluğu da belə deyək də, heç də yəni digər ölkələrdən yəni qalmır. Bundan başqa, pambıq emalı müəssisəsi yaxın vaxtlarda ilk istehsalını da həyata keçirmək planlaşdırır. Bu addım məhsulun daha çox daxili istehsalata yönəldilməsi ilə ölkə daxili tələbatın da ödənilməsinə kömək edəcək. Rəhman Məlikov, Aysən Əlikbərova, ITV Xəbər, Biləsuvar. Sonda isə sizə paytaxta gətirilən yeni təcili yardım maşınlarla danışacaq. Qeyd edək ki, bu təcili yardım avtomobilləri və həkim briqadası hələ ki COVID-19 tədbiri üçün nəzərdə tutulsa da fəaliyyətlərini daha sonra da davam etdirəcəklər. Həyəcan, qorxu, təlaş və bir zəng. Təcili tibbi yardıma edilən zənglər arasında COVID-19 iştirakçılarının olduğunu nəzərə alsaq, həm çağrı mərkəzi, həm də həkim briqadası artıq tam hazır vəziyyətdədir. 58 yaşda dağılır.
Onlar həmişə tələsir. İşləri can xilas etmək, çağrılan əraziyə zamanında çatmaqdır. COP29 tədbirinin devizinə uyğun təcili tibbi yardım maşınları. Bütün nöqtələr üzrə ambulanslar hazır vəziyyətə gətirilib. Onlar konferans zamanı fasiləsiz işləyəcək. Yeni təcili yardım maşınlarının içi də öz növbəsində müasirliyi ilə seçilir. Burada reanimasiya tədbirlərinin həyata keçirilməsi üçün yeni avadanlıqlar da mövcuddur. Bunlar hazır vəziyyətə gətirilmiş 60 ambulansın bir hissəsidir. Tədbir zamanı Respublika Təcili və Təxirə Salınmaz Tibbi Yardım Mərkəzi 24 saat növbətçilik iş rejimində həm xarici qonaqların, həm də yerli sakinlərin qulluğunda olacaq. 60 ambulansdan da həmçinin 5 ambulans elektromobil və kütləvi hadisələr üçün, o hadisələr üçün isə 2 kütləvi hadisə sanitar ambulansı nəzərdə tutulmuşdur. Tədbirdə iştirak edən işçilərimizlə bugünkü günə qədər təlimlərə cəlb olunmuşdular. Deməli, 448 nəfər həkim, orta tibbi işçi və sürücü təlimlərinə cəlb olunmuşdular. Çox sayılı xarici qonaqların olduğunu nəzərə alaraq 331 nəfər KOP iştirakçılar, KOP-da iştirak edən briqadaların iştirakçıları ingilis dili təlimlərinə cəlb olunmuşdular. Həmçinin qonaqların məskunlaşacağı hotel və mehmanxanalarda təcili tibbi yardım xidməti təşkil edilib. Tədbirin keçiriləcəyi məkan və ərazilər üzrə ambulanslar tibbi heyət ayrılıb. Onu da qeyd edək ki, sözü gedən təcili yardım maşınları təkcə COP29 zamanı deyil, tədbirdən sonra da fəaliyyətdə olacaq. Ləman Abbaslı, Rizvan Əkbərli, İtibar Qurbanov, İTV Xəbər. Belə, hörmətli tamaşaçılar, bu saatdan çatdıracağımız xəbərlər bunlar idi. Sağ olun.